Rusiya-Ermənistan münasibətlərinin pisləşməsi məsələsi İrəvana ünvanlanmalıdır. Çünki Rusiya bu ölkə ilə müttəfiqlik münasibətlərinə sadiq qalır. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova keçirdiyi brifingdə Moskva ilə İrəvan arasında siyasi əlaqələrin pisləşməsi ilə bağlı sualı cavablandırarkən deyib. O bildirib ki, bu sual İrəvana ünvanlanmalıdır. Rusiya həmişə Ermənistanla münasibətlərin müttəfiqlik səviyyəsindən çıxış edib və sadiq olub. Bu tarixi idi. Ancaq şübhəsiz ki, bu iki tərəfli bir yoldur. Bizim tərəfimizdən bu küçədə heç vaxt ziqzaq olmayıb. Qalan hər şeyi isə rəsmi İrəvandan soruşun deyə Zaxarova əlavə edib.